Real televiziyasının son məlumatlarla Moskvadan xəbər verir. Hər vaxtınız xeyir olsun. Amerika Birləşmiş Ştatlarının Ukraynaya Rusiyanın dərinliklərinə onların verdiyi silahlarla zərbə endirilməsinə icazə verməsi Rusiya-Ukrayna müharibəsini yenidən qızışdırdı. Münaqişənin isə gərginləşməsinə səbəb oldu. Artıq Ukrayna ATACMS raketləri ilə Rusiyanın Bryansk vilayətini hədəfə aldı. 6 atılan raketdən Rusiya Müdafiə Nazirinin verdiyi məlumata görə 5-i hava hücumunda müdafiə qüvvələri tərəfindən məhv edildi. Yalnız birinin qalıqları region ərazisinə düşdü. Yerli hakimiyyət orqanları xəsarət alanların olmadığını bildirdilər. Qeyd edim ki, Rusiyanın yeni nüvə doktrinasına əsasən Rusiyanın ərazilərinə endirilən bu raket zərbələrinə cavab olaraq Rusiya Federasiyası taktiki nüvə raketlərindən istifadə edə bilər. Birləşmiş Ştatların Rusiya ərazilərinin dərinliklərinə zərbə endirilməsi ilə bağlı Ukraynaya verdiyi icazə Rusiya mətbuatında bir nömrəli mövzudur. Bugün Rusiyanın Xarici Kəşfiyyat İdarəsinin rəhbəri Sergey Narışkin bu məsələyə toxundu. Narışkin qeyd etdi ki, ayrı-ayrı NATO ölkələrinin Rusiyanın dərinliklərinə uzaq mənzilli raketlərlə zərbə endirilməsində Ukraynaya yardım etmək cəhdləri cəzasız qalmayacaq. Onun sözlərinə görə, Rusiyanın nüvə silahından istifadə etmək şərtlərinin genişləndirilməsi faktiki olaraq onu döyüş meydanda məğlub etmək imkanını aradan qaldırır. Narışkin qeyd etdi ki, fəlakətli hərbi münaqişəyə qarışmamaq üçün Rusiya ilə münasibətlərdə daha təmkinli olmağın Qərb artıq vacibliyini bilir. Kremldən də bir sıra açıqlamalar var. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov bugünkü açıqlamasında Ukraynaya raketlərlə Rusiya ərazilərinə zərbə endirilməsinə icazənin səbəbinin Rusiyanın döyüş meydanında strateji məğlub etmək istəyinin olduğunu dedi. O qeyd etdi ki, Qərb ölkələri bu icazəni verməklə münaqişəyə daha çox cəlb olunurlar. Kremlin sözçüsü danışıqlar məsələsinə toxundu, bildirdi ki, Vladimir Putin Ukrayna ilə əlaqədar danışıqlara və əlaqələrə hazırdır. Amma Rusiya üçün hərbi əməliyyatlarda qarşıya qoyulan məqsədlərə çatmaq vacibdir. Bundan başqa Kreml rəsmisi vurguladı ki, Rusiya Federasiyasında Kırım körpüsünə daxil olmaqla ölkənin kritik infrastrukturunun təhlükəsinin təmin olması üçün addımlar atılır. Rusiya Xarici İşlər Nazirliyindən də açıqlama var. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirdi ki, Kiyev tərəfindən Bryansk vilayətində ATACMS raketlərinin istifadə olunması Birləşmiş Ştatların münaqişəni gərginləşdirmək siyasətindən xəbər verir. Sergey Lavrov vurguladı ki, ümid edir ki, Qərbdə Rusiyanın yeni nüvə doktrinasını diqqətlə analiz edirlər. Rusiya ərazilərinin dronlarla hədəf alınması da davam edir. Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə son sutka ərzində Ukrayna ordusu 141 dronla Rusiya ərazilərinə hücum edib. Rusiyanın Novqorod, Kursk, Orlov, Belqorod, Tula, Tver, Bryansk, Voronej, Smolensk və Moskva vilayətləri hədəfdə olan regionlardandır. Voronej vilayətinin qubernatorunun verdiyi məlumata görə dron hücumu zamanı müəssisədə yanğın çıxıb. Belqorod vilayətində isə dron hücumu bir nəfərin yaralanmasına səbəb olub. Məlumatı qubernator yayıb. Novqorod vilayətində isə Katova qəsəbəsinin sakinləri dron təhlükəsi ilə əlaqədar müvəqqəti yaşayış məntəqələrinə yerləşdirilib. Məlumatı vilayətin qubernatoru təsdiq edib. Cəhbə xəttində isə döyüşlər davam edir. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə, son sutka ərzində Rusiya ordusu Donetsk istiqamətində İlinka yaşayış məntəqəsini nəzarətə götürüb. Bundan başqa, Rusiya Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, son sutka ərzində Ukrayna ordusunun hərbi infrastrukturuna, dron anbarlarına da zərbələr indirilib. Rusiya Müdafiə Nazirliyi qızğın döyüşlərin isə Donetsk istiqamətində Kurakova şəhəri uğrunda getdiyini də dedi. Bununla bağlı video görüntülər də paylaşdı. Qeyd olundu ki, şəhərdə yerləşən Ukrayna ordusu mühasirədədir və itkisiz şəhəri tərk edə bilməyəcək. Rusiyanın Kursk vilayətində də döyüşlər davam edir. Rusiya Müdafiə Nazirliyi vilayətin Olqovskaya Roşça rayonunda Ukrayna silahlı qüvvələrinin məhv edilməsi istiqamətində aparılan əməliyyatın bitdiyini dedi. Və qeyd olundu ki, son sutka ərzində bu istiqamətdə Ukrayna ordusu 400 nəfər hərbiçisini itirib. Bu sahada çatdırmaq istədiklərim bu qədər. Real televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.